İlk dəfə Azərbaycanda Karate Federasiyası Arpaçay İdman Klubu ilə birlikdə yeni yetmələr və gənclər arasında yarış təşkil edib. Bizim məqsədimiz budur ki, bugün ilk dəfədə Azərbaycanda Milli Karate Federasiyası və Arpaçay Karate Klubu və Arpaçay İdman Mərkəzindən birgə təşkil edilən uşaqlar və yeni yetimələr, gənclər arasında ilk dəfə Azərbaycanda 2 gün yarış edirik. Həmən bu yarışda deməli bir gün, iş günü bugün 300-ə yaxın şəxsi döyüşlər, komite döyüşləri olacaqdır. Yəni 6-7 yaşdan 18-ə qədər uşaqlar və yeni yetimə gənclər. Ertəsi gün, yəni sabahsı gün şəxsi kata və komanda komitəsi olacaq. Əsas məqsədimiz odur ki, Azərbaycanda karatenin inkişafı. Bir klub olaraq ki, Azərbaycan ilk dəfə bu yarışı möhtəşəm keçirəcək. Bizim idmançılarımız xarici ölkələrdə daha çox olurlar. Həmən biz yarışı istəyirik öz ölkəmizdə daha möhtəşəm keçirdə. Bir klub olaraq, bir Arpaçay klubunun bir rəhbəri olaraq. İnşallah gələcək planlarımızda möhtəşəm bir beynəlxalq turnirlərimiz, fikirlərimiz də var. Və əsas bizim klub kimi qarşıdakı tədbirimiz avqust ayında Ərzurum yarışına hazırlaşırıq. Oktyabr ayında Dünya Avropa Çempionatıdır, Ukrayna Odessa şəhərindədir və inşallah gələn 2016-da İslam oyunları və İslam oyunları öncəsi bizim fikrimiz var ki, Arpaçay və Milli Karate Federasiyası birgə Azərbaycanda beynəlxalq turnirin, yəni Arpaçay klubu kimi beynəlxalq turnirin keçirilməsinə iddialıyıq. Azərbaycan Kempo Federasiyasının prezidenti, Azərbaycanda Kempo İdman növünün təbliğatçısı, əməkdar məşqçi Rauf İbrahimov. Bildiyimiz kimi bu günlərim Azərbaycanda dövlət rəhbərliyinin idmana qayğısı nəticəsi göz önündədir. Yəni hal-hazırda biz bu günlərim Azərbaycanda çox fəal iştirak, yəni inkişaf edən klubların birinin yarışındayıq. Mən bu yarışda bu günlərim bir valideyn kimi iştirak edən bir təşkilat rəhbəri öz ürək sözləndirmək istəyərdim ki, yəni bu günlərim Azərbaycanda olimpiya və qeyri-olimpiya idman növləri fərqi olmağına baxmayaraq Azərbaycanda onun fərqi yoxdur. Yəni bu gün də karatenin yəni bu idman növlərindən biri olan karatenin bu günlərim inkişafı da göz qabağındadır. Ümidvarıq ki, karate olimpiya idman növü olaraq 2020-ci ildə öz əksini tapacaq olimpiya oyunlarında. Bu günlərim biz Azərbaycanda ilk dəfə olaraq Arpaçay İdman Klubunun birinci açıq çempionatında iştirak edirik. Arpaçay İdman Klubu da Karate Federasiyalarının, yəni Karate Federasiyasında yəni fəal iştirak edən klublardan biridir. Fəal təşkilatçılığı ilə seçilən klublardan biridir. Mən bu günlərim Arpaçay İdman Klubuna öz necə deyim, arzularımı bildirirəm ki, axırıncı yox, axarıncı olsun. Deməli, bu günlərim Arpaçay Klubunun sədri, yəni rəhbəri Yavər müəllimə ona bu yolda ən gözəl arzularım, ona uğurlar arzulayıram.